Salam əziz şagirdlərimiz. Bugünkü mövzumuz sinonimlər olacaq. Mövzu asan da olsa da, amma səhvlər etdiyimiz məqamlar var ki, həmin o məqamlara burada biz toxunacağıq. Ümumiyyətlə sinonimlər ilk növbədə baxaq görək nəyə deyirlər. Deyilişi və yazılışı müxtəlif olur, amma mənaca yaxınlıq mənasını bizə bildirəcək. Sinonimlərin iki növü var. Gəlin baxaq. Mütləq sinonimlər var və nisbi sinonimlər var. Mütləq sinonimlər o sinonimlərdir ki, əsasən bir-birini cümlə içərisində əvəz edə bilərlər. Hansılardır? Gözlükdür, çeşməkdir, eynəkdir. Bu sinonimlər həmişə bir-birlərini əvəz edə bilərlər. Amma nisbi sinonimləri isə həmişə bir-birini əvəz eləmir. Məsələn, gözəl, göyçək, qəşəng, qalın, sıx sözləri həmişə bir-birini əvəz etməyə bilər. Gəlin baxaq. Deyirəm ki, gözəl meşə, çox gözəl. Gözəl meşə, sıx meşə. Gözəl kitab deyə bilərəm, amma sıx kitab biz burada deyə bilmərik. Deməli, həmişə nisbi sinonimlər bir-birlərini əvəz edə bilmirlər. Bəs hansı sözlər sinonim ümumiyyətlə ola bilməzlər? Sinonim ola bilməyən sözlər hansılardır? İlkin növbədə biz deyirik ki, sinonimlər mütləq və mütləq eyni nitq hissəsinə aid olmalıdır. Yəni isimdirsə onun sinonimi də isim olmalıdır, feildirsə sinonimi də feil olmalıdır. Oturmaq, əyləşmək. Gözəl, qəşəng. Bundan başqa dəyərli şagirdlərimiz sinonimlər leksik sinonimi və qrammatik sinonim olaraq iki yerə bölünür. Leksik sinonimlər əsas nitq hissələrindən ibarət olan sinonimlərdir. Qrammatik sinonimlər isə köməkçi nitq hissələrinin sinonimi və şəkilçilərin sinonimi adlanacaq. Əziz şagirdlərimiz, indi gəlin biz sız şəkilçisinin düzəltdiyi sözlərə baxaq. Bivəfa, vəfasız. Bivəfa və vəfasız sözlərində sözün kökü nədir? Vəfadır. Vəfa olarsa əgər deməli bunların kökləri eynidir. Əgər köklər eynidirsə bunlar sinonim sayılmayacaqlar. Çünki bu sözlərin mənası necə dəyişilir? Şəkilçi ilə dəyişilir. Ona görə də biz bunları sinonim götürmürük. Bir qayda olaraq bunu belə deyirik. Əgər kökləri eynidirsə bu sözlər sinonim sayılmırlar. Növbəti hansı sözlər sinonim sayıla bilməzsə, mütləq şəkildə sinonimlər eyni nitq hissəsinə aid olmalıdır. Məsələn, şirin sifətli, şəkər isimdir. Bunlar sinonim sayılmırlar. Çiğ sifətli, bişməmiş, fe'li sifətli. Bunlar da sinonim sayılmayacaqlar. Deməli, dəyərli şagirdlərimiz nəyə fikir verməliyik? Sinonimlər mütləq eyni nitq hissəsinə aid olmalıdır. Bu birinci qayda. Kökləri fərqli olmalıdır. Bu ikinci qayda. Leksik mənaca bir-birinə yaxın olmalıdır. Bu üçüncü qayda və eyni nitq hissəsinə aid olmalıdır. Bu da bizim dördüncü qaydamız. Əgər bunlara fikir verəriksə, biz sinonimlərdə heç bir vaxt səhvə yol verməyəcəyik. Dəyərli şagirdlərimiz, bu kimi mövzulara ardın gəlmək istəyirsə, mütləq səhifəni izləyin, bəyənin, rəylərinizi yazmağı unutmayın. Hansı mövzulara daha çox eşitmək istəyirsiniz, öyrənmək istəyirsiniz, onu da rəy bölməsində mütləq bildirin.